Dəyərli izləyicilər, hər vaxtınız xeyir. Xəbərlər bugün YouTube kanalından hər birinizi salamlayıram. Videomuzu maksimum bəyənib kanala abunə olun. 5 aydan sonra yox, heç 50 ildən sonra aparıcı Lalə Azərtaşla barışmayacağım. O, verilişində böyük səhv buraxıb. Başından böyük səhv buraxıb, Global Net bizim mediaya istinadla xəbər verir ki, bu sözləri əməkdar artist Cavanşir Məmmədov qonaq olduğu Ətarifin bir günü əverilişində deyib, keçmiş kürəkəni Mustafa İbli ilə Ətəsir dairəsi ə. İctimai sosial proqramında qalmaqal yaşayan sənətkarın verilişin aparıcısı Lalə Azərtaşla da münasibətləri gərginləşib. Məmmədov bildirib ki, Azərtaş aparıcısı olduğu verilişdə onu və ailəsini təhqir etdiyinə görə efirdə üzr istəməlidir. Lalə Azərtaş aparıcısı olduğu verilişdə mənimlə bağlı çox böyük səhvə yol verib. Lalə elə bilir ki, Cavanşir adi, sıradan müğənnidir və heç nədən başı çıxmır. O, bunların nəticəsini görəcək. Həyat yoldaşımın xəstəlik kağızını ona göstərib, deyirəm ki, xanımım 2 dəfə insult keçirib. Lakin Lalə bunun yalan olduğunu bildirib. Güya ona kimsə söyləyib ki, xanımımın xəstə olması yalandır.